yaxşı söz deyəndə qiymət alırsan, hamıdan götürüb ibrət alırsan, axşam-axşama sən dəvət alırsan, maraqlı keçsin gərək axşamımız, maraqlı keçsin bu gün axşamımız, maraqlı keçsin bu gün axşamımız, zövq alırıq hər birimiz hamımız. Səhvəti aldıq geri, Qarabağ adlı cənnəti aldıq geri, nəhayət alındı intiqamımız, nəhayət alındı intiqamımız, maraqlı keçsin gərək axşamımız, maraqlı keçsin gərək axşamımız. Uzaq-uzaq ellərdə adımların varım var, dastanlara sığmaya şöhrətim var, şanım var. Sonlara sığmaya şöhrətim var, şanım var. Qəhrəmanlar içində neçə qəhrəman var. Qəhrəmanlar içində neçə qəhrəman var. Mübarizəm fəridə nəbiyəm kör oğlu ya. Azərbaycan oğlu ya. Azərbaycan oğlu, mübarizəm fəridəm, nəbiyəm kör oğlu, ya. Azərbaycan oğlu, ya. Azərbaycan oğlu. Əvliyamız şeydlərimiz olubdi, bizim o qədər gidlərimiz olubdi. Qazilərimiz, şəhidlərimiz olubdi. Hər birinə vardır ehtiramımız, hər birinə vardır ehtiramımız. Maraqlı keçsin gərək axşamımız, zövq alarıq hər birimiz hamımız. Sizinə başqa cümanda, qoşay qız olmuyor başqa cümanda, dinlənilir hər yerdə, hər məkanda. İncə sənət biz gözəl muğamımız, incə sənət biz gözəl muğamımız. Maraqlı keçsin gərək axşamımız, maraqlı keçsin bugün axşamımız. Olursam ki, qələm çəkir. Özü bən, can almamam.
səkkizdən saat 11-əcən gözəl keçir bizim proqramımız. Mükəl gözəl keçir proqramımız. Avam eləyir belə bu gün axşamımız. Maraqlı keçsin bu gün axşamımız. Keçsin bu gün axşamımız.